Yusif! Yusif! Nədi yuxulamısan? Dur gedək bir loxma çörəyi. Sağ necədir? Dayı gözləməyin mənası yoxdur. Yəqin evdən çıxa bilməyib. Gidək bundan sonra çətin gələ. Mən biraz da gözləyim. Burada gözlədin ya orada, nə fərqi? Gidək cəmaatla otur. Sonra? Nə sonra? Hamı çoxdan süfrə başındadır. Birazdan gəldim. Qəribə adam sənə. Arzumuz budur ki, bizim balaca Əli böyüyüb, əsl kişi olsun. Ata anasının qədrini bilsin. Amin, amin inşallah. Gün o gün olsun ki, hamımız Əlinin toyunda iştirak eləyək. Bir dur. Hər öz, bir şalaq ol. Sağ ol. Sağ ol, ay balakta. Yaşa. Sağ ol, balakta. Yaşa. Yaman Əlinin toyunda balakta. Sağ ol. Niye yansı gelmir? Belki sana kulağı alsın. Gelmir, gelmir. İşin olmaz. Acacına tek oturup orada. Hiç olmazı bir dike çöreği yiyin. Gedim görmeyeyim. Gelmirsen? Belki Haziye diyesen bir doğru. Harç çeker. Ne bileyim valla. Yakin nasıl olup ki gelebilmeyip de. Sen Haziye de. Belki. Belki özün diyesen. Evet. Axırıncı dəfə deyirəm sənə. Mənim ərim var, o bilər, mən bilər. Ha, sənin ərim bəlkə qıqriyyətdir. Məli ağlına gəldi, onu eləyəcəksən, hə? Nə olub? Salam Yusuf. Nə olub bax? Zayıfkan xoşuna gəlmir. Ətağa getdin, cəmaatın zayı çıxıb, abraya qalmayıb da. Sən bir mumpri çoskasına zadına bax. Nə olsun ki, bütün arvatlar indi saçını belə zayıf qələbdirir. Dostuma de ki, bütün arvatlar ayrı, onun arvadı ayrı. Sən də dediyimi dedim, elə eləmə ki, axırıbsınız. Qəribə adam deyə. Qaçılayacaq saçımı. Necə yəni qaçılayacaq? Onun da haqqı var. Haqqı var, yox, onsuz da qaçılayacaq. Hə, gedim bir də çağırım. Hə. Onda sən keç Eldarla bir dikə çörəyi, mən də gedim görüm, neynirəm. Keçə içəri. İstəmirəm, acdığım yoxdur. Burada niyə durmuşsunuz? Yusif, Eldar, niyə gəlib əyləşmirsiniz? Plas oydu ki. Sağ ol. Deyir, acdığım yoxdur. Əşi plava nə acdığı? Əsr xan düyüsündəndir, adamın ağzında əriyir. Çox sağ olun, yemişkən varı. Quzunu da özüm bəsləmişəm, bax elə burada. Qayrda orada. Çətin əl çəkəm. Bağdaş dayı, sən get, biz indi gəlirik. Daha tələsin, soyur. Bir də belə plov çətin ələ düşər. Xan düyüsündə, əsr xan düyüsündə. Mənim qaynatam aləm kişidir. Özü maşallah yaxşı yiyəndi. Odur ki, başına batmır ki, adam ola plov yemək istəməyə. Valla, mənim də başıma batmır. Sən get yemən, sizin otaqda birazdık, özləyim. Daha çox yubanma da. Salam.
nədir? Dəli olmuşsan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən özgənin arvadıyam, başa düşürsən özgənin. Nazandora Burazqov. Məni niyə gözləmədi? 3 il gözlədim səni. Mən sonra deyirim, davadan sonra. Davadan sonra da gözlədim. Hamı qayıtdı, gəldi. Sağlamı da, şikəsti də bir səndən savayı. Adamı nə qədər gözləyərlər. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram. İndi nə mənası var? 1 ildir ki, dava qutarıq. Gələ bilmədim. Niyə hamı gələ bildi, sən yox? Tutmuşdular məni. Ayın 9-unda nemizlər təslim olan kimi silahı verdim uşaqlara, istədim gəlin Bakıya. Yolda tutdular məni, verdilər tribunala. Prikazsız qayıtmaq olmazdı mənsə. Daha dözə bilmirdim. Sən gərək ayrılasan ondan. Necə yəni ayrılasın? Sən heç fikirləşirsən, nə danışırsan? Biz səndən axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davada öyrənməsən. Biz orada can qoyanda olar, burada bizim nişanlarımıza yiyələniblər. Mən özüm ona ərə getmişəm. Niyə? Çıx, balalar öldü acın. Sağ ol. Sağ ol. Sağ ol. Oxuyorum. Beşsən be. At görəyə. Alıb bit. Oynayırsan? Oxu görəyə. Yox, sənə söhbətim var. Ya Allah. Doğdum. Ya Allah'ın adı. Bu da nə? Şabalıt! Buyur. Qorulmuşsun lan! Sağ ol. Nuş olsun. Kaçlar jarinli. Bilirəm nə demək istəyirsən. Amma sən bu işə qarışmasan yaxşıdır. Mən qarışmıram. Acı sənin də özün bilərsən. Ancaq sənə bir məsləhətim var. Saç burdurmaq da zatdır. Belə xırda-xırış elə kişi gərək fikir verməsin. Bir də ki, bizim arvadlar laf elə qədimdən saçlarını da burdurublar, xına da yaxıblar. Heç kəs də onlara güldən ağır söz deməyib. İndi bir iş də eləyib də necə olsa, bacındır. Amma mən başa düşmürəm, sənə bunun nə daxlı var? Niyə sən onun yerinə ağız açırsan? Mən ağız açmıram, məsləhət verirəm. Bacın xətrinə dəymə. Bir də ki, əri dura-dura sən niyə qarışırsan onun işinə? Axı, müsülmançılıqda elə şey yoxdur. Əşşi onun ərinin, dünya vecinə deyil. Hər halda, arvad onundur. Özün bilirsən də, xətri necə istəyirik. Uşaqlar hamısı, canciyərmişsən. Amma indi düz danışmadı. Bu məsləhəti necə ağlıma batmadı. Özü də bacı sənin olsaydı, sən onun saçın yox, başın kəsərdin. Allah'a emanet olun.
Öldürmüştüm el. Gel. Çok payı oldu. Çarşaksız alamak gayet iyiydi. Amımızı kırmayınca el çeken düğün. Papiros. Götür. Git eve. Git Dumuş, git. Gecen harda sana yol. Yəqin lap açsın. Gide yana. Gidik. Ben de hiç ne yememişim, seni gözleyirdim. Beni niye gözleyirdin ayağına? Belki laf gece geleydim. Akşamı sıyırdı, akşamı sıyırdı. Her vaxtınız hayır olsun. Özümü necesi bilirsin. Sağ ol, babatım. Geceler çok pis yatır doktor. Neyse katma karışık yuxular görür hemşe. Hamısı kontuziyadan da. Ürək ve sıkma, geçim gider. Allah eylesin. Geçim. Yaman ilişmişsin dostum. Yaxşı ki eylesin, sağ kalmışım. Elədir bala. Ağır müharibə oldu. Nə qədər adam qırıldı. Özdə lap əvvəllərində. Hazır deyildik müharibəyə. Hazır deyildik. Necə yəni? Hazır deyildik. Qalib gəldik ki. Əlbəttə qalib gəldik. Elvio, eyleş. Yadındadır davadan qabaq Duquş necə uşağıdır. Güləri öz zarafatçıq. Yazıq Zeynəb. Dağdır ki, bu dərdə dözür. Düz deyiblər ki, dərd üstə dərd. Bir ilin içində həm ərinin qara kağızı, bu yanlandakı oğlu belə qayıtdı. O kirç harda da bala. Qara dənirdər. Nədir ki? Duquş orada akrojeniyə düşüb də. Başına nə gəlibsə elə orada gəlib. Sən orada vuruşmamışsan ki? Yax. Qorxursa mənim də başıma hava gələr. Bəsdir sən Allah. Ağlıma gələni danışma. Biz başqa-başqa cəbhələrdə vuruşmuşuq. Qonum qonşu nə qədər yazır, yazığı dəlixanaya götürmürlər. Deyirlər yer yoxdur. Bizim üçün dəlixanada da yer yoxdur. Qutab eləmişəm sənə. Sağ olsun Seyid Rızanı, yenə un göndərib. Oğlu gətirmişdi. Bir atam hər gün Yusifi soruşur, gözləyir nə vaxt bizə gələcək. Mənə neynir? Günah da bala, elə demə. Seyid Rıza yaxşı adamdır. O kişi olmasaydı, heç bilmirəm neynərdim. Atan tutulanda lap başımı itirmişdim. Peridacı aparmaq lazım idi. Evdə də ki, satılmağa bir şey yox. Sağ olsun, çox kömək elədi. Sən Allah, get bir dey ona. Dil ağız elə. Həm də işin barəsində de ona. Yaxşı, gedərəm. Yavan oğlan, növbə sənindir. Olan? Конечно. Aa, gəl. Проходит. Geç içəri. Salam. Здравствуй. Salam. Садись. Эйләш. Ну, özünü necə hiss edirsən? Yuxun necədir? По-моему, нормально. Pis deyil. Галлюцинация olur yenə, hə? Что? Nə? Машин yanır yenə, hə? Əllərini uzat.
Yum gözünü. Aç. Pis deyil. Anan necədir? Yaxşıdır. Atandan məktub gəlir? Bağışda, mən bilmirdim. Nə vaxt? Yarım ildir. Əvvəlkinə nisbətən yaxşısan. Amma maşın sürmək olmaz. Tezdir. Hələ müalicə olmalısın. Çox çəkər? Nə deyim, müalicədən asıldı. Bir ay, beş ay, nə bilim, nə deyim? Mən mütləq işləməliyəm. Başa düş, bu tezliklə səni işə yaza bilmərəm. Ağır kontuziya keçirmisən. İxtiyarım yoxdur. Sağ ol. Niyə inciyirsən? Allah, haradasın? Səhərdən səni axtarıram. Nə ol? Vacib xəbər var. Anova bir söz demədim, heç sən də demə. Nəyi? Allah, arvat xeylağına sir vermək ola. Düzdür, anon möhkəm arvatdır, ancaq yenə olmaz. Nə olub axı? Allah, mənim borcum sənə deməkdir. Düzdür, əvvəl demək istəmirdim. Amma elə şeylər var ki, gizlətmək günahdır. Bir də Firuz özü sənə hər şey deyər. Firuz? Hə. Qayıdıb bəyə? Hər. Yəni belə azış vermişlər ona? Yaxşı işləyib tez buraxıblar da. İndi Salikamskiyə 3 illiyə sürgünə gedir. 3 il orada işləyəcək. Özü mənə dedi ki, səni tapın. Dəqiqin atamda nəsə deyəcək. Bəs nə? Ala kişi onun qucağında can verib də. Firuz indi haradadır? Qohumları gildə gecəliyir. Bakıya gizlin gəlib axı. Mənə tapşırdı sənə deyim ki, axşam səni biləcərdə gözləyəcək. Tavarlı poizdların yanında. Saat 7-də. Onun qohumları harada olur, bilirsən? Yox, mənə bir söz demədi. Diqqət, diqqət! SSRİ Ticaret Nazirliyində. SSRİ Ticaret Nazirliyinin əmri ilə 1946-cı il sentyabrın 2-sindən etibarən ticaret vasitəsilə satılan sənayi mallarının qiyməti yenə ucuzlaşdırılır. Ümumiyyətlə, Sovet İttifaqında qiymətlər orta hesabla 40% aşağı salınır. Hazır paltar 43% edək, trikotaj mallar... Qurban olun, onunla mehriban ol. Xoş üz göstər. O kişi yaxşı adamdır. Öz yanına işə düzəldə bilməsə də, yenə bir yerə zada düzəldər. Nə çoxdur dost tanışı. O vaxt atandan ötürü də çox əlləşdi. Məhkəməyə pul da boyun oldu, amma atan öz evinə yıxdı. Ondan sonra, əstəğfurullah, Allah da gələ kömək eləyə bilməzdi. O rəhmətlik də belə adamıydı da. Yalan danışmaq əlindən gəlmirdi. Özünü işinə götürməmişdisə, niyə gərək yalan danışaydı? Bilmirəm. Evə maaşından başqa bir qəpik də gətirmirdi. Hərdən yarım kilo, bir kilo çörəyi olurdu. Amma məhkəmədə 100 kilodan, 1000 kilodan danışırdılar. O da boynunu aldı? Hə, öz qulağımla eşitdim. Amma pulları kimə vermişdi demədi. Nə illah elədilərsə demədi. Yaxşı, mən getdim. Sakit ol, sakit ol, sakit ol. Sakit ol. Papiros. Al. Götür. Götür, götür, mende var. Necəsən? Yaxşısan. Bu sağ. Mən gərək gedim. Sağ ol.
Şükür Allah'a ki sağ salamat kaydıp gelmişsin. Seyit, gör bize kim gelip. O, yüzü göre ya yok, hoş gelmişsin. Koy bir yakış yakış sana bakayım. Ya maşallah, göz değmesin. Gel oğlum, gel gel gel. Şükür Allah'a, el ayağın sağ salamat kaydın geldin. Şükür Allah'a. Keç. Sözün düzü senden belki incinmiştim. Keç oğlum, keç otur. Ah biz özge döyürük. Atondan Allah ona rahmet eylesin. Biz lan uşaklıktan dost olmuşuq. Sertanet bize bir çay. Bu saat, bu saat. Maşallah pis döyürsen, yakşısın. Anan ehvalatı danıştı da. Ha. Hiçbir şey eleyebilmedik. Öz her şeyi boynuna almıştı. Neyi? Neynemişti ki bu boynuna dalaydı? Benim senin haberin yoktu. Mən heç vaxt elə şeylərə inanmaram. Heç mən də inanmırdım. Peyğəmbər kimi adamdı. Allah bu müharibənin zünqarı eləsin. Acdıq, ehtiyac. İnsan da daş döyür, dəmir döyür. Çox əlləşdim, vuruşdum, bir şey çıxmadı. Hər şeyi boynuna almışdı, altından qol da çəkmişdi. Məhkəmədə anlamısını eşitdi. İndi də yadıma düşəndə bir təhər oluram. Neysə. Özün necə sənə? Danış görün, necə vuruşdun? Döşün də ordenlən də oldu, hə? Medalla. Nə olar? Medal da püstə. Mənə bax, o nə məsələdir? Dizirtir, mən nə bilim, güya qaçmışsan. Qaçmamışam. Müharibə qutardı. İstədim evə gəlim. Laf düz eləmişsən. İşsiz güçsüz sən gəldə oturmağın nə mənası? Yaxşı, indi bəs neynəmək fikrindəsən? İşə düzəlmək istəyirəm. Əlbəttə işləməlisən. Mütləq işləməlisən. Ancaq hələlik biraz tələsməsən yaxşıdır. Biraz gözlə. Nəyi gözləyim? Özün bilirsən də bizdə belə şeylərə necə baxırlar. Dizitr olub, türmədə yatı. Gəl indi bunları başa sal ki, haqqısam necə olub. Odur ki, ayoğul, biraz gözləmək lazımdır ki, qoy hər şey yavaş-yavaş yaddan çıxsın. Mən işsiz qala bilmərəm. Elədir, bala. Hələlik nə lazımdır? Mən sənə kömək edirəm. Allaha şükür, əmin ölməyib ki. Sonra bir şey fikirləşib taparıq. Çayı bu iç. Salam. Salam. Haa, salam Qalib əskər, salam. Gözün aydın Vitya da qayıdıb gəl. Açan? Hə, 3 saat olan. Hələ gör nə qədərə qayıdım. Daviyyə əməlli başla hazırlaşsaydı, iki dəfə bundan az olardı ikimiz. Düz deyirsən, ay doktor. Allaha şükür eləyək ki, hələ belə qutardı. Hə, dəhşətli müharibə oldu. Çox dəhşətli. Marusənin oğlu da qayıtdı. Hə, doktor incə dedi. Lap Berlinə cəng edib çıxıb. Gələndə bir torba tum da gətirib özü ilə. Nə tu? Tum da bütün qonşulara paylayıb, hamı qovurur. Get bir dəy ona. Sən gelmişdin? Hə, elə indicə oradan qalxdım, səni soruşurdu. Hə, yaxşı yadıma düşdü. Rafiq gəlmişdi, spravka düzəldib sənə. Ana, bunu bayaqda niyə demirsən? Malades, Rafiq. Seyid Rızana necə görüşdün? İşin barədə nə dedi? Hər şey yaxşı olacaq. Gedin bir vizyə deyim. Yaxşı. Yusif, qurban olum, içmə. Yaxşı. Спасибо. Чок сау. Налей Юсифу. Сюзон. Шурочка, принеси еще одну тарелку. Сейчас. Хэм шейвин дешинда. Я поздравляю. Гёзун айдын Маруся хала. Спасибо. Чок сау. Спасибо. Чок сау.
Вот видишь, какая у нас радость. Ölmedim, bugünü de gördüm. А Юсиф всегда заходит. Юсиф her gün bana başçıdır. Каждый день спрашивает меня, что надо. Her bir kulluğuma yani. Bəs dost necə olar? Ha, özün necəsən? Belə də. Çoxdan qayıtmısan? 10 gündür işləyirsən. Hələ yox. Kontuziyası var axı. O boş şeydir, düzələr inşallah. Cavab, sağlıq demək istəyirsən? Qaldıraq bu badələri Marusiya xalanın sağlığına. Mənim sağlığıma işdir də. Eybi yox, birini de içəri. Cavab, sən sözünü deyil. Marusiya xala hamımıza anadan artıq olur. Bir şey olan kimi cummuşuq onun üstünə. Bugün o, hamıdan çox sevinir. Gəlin Marusiya xalanın simasında, İçək bütün anaların sağlığı. Sağ ol, Tetya. Sağ ol. Тетя Маруся, за вас. За вас. Будьте здоровы. Спасибо. Будь здорова, Красная. Спасибо. За тебя, мать. За вас. Спасибо. Сау, Лола. Темная ночь, только пули свистят по степи, только ветер гудит в проводах. Иллер Гюльяре гидит. Ne? Ha. Notarisin oğluna? A tebe kto? Sana kim dedi? Eldar. Eldar. Sivolçi. Acılaflar. Biz davada olanda, onlar burada özlerine gün ağlayırlar. Ничего. Ebi yok. Ne vidim paryadak. Теперь наш. Şimdi biz keyif eliyorduk. Təsəvvür edirəm sənin vəziyyətini. Hələ yaxşı ki, Ramiz evdə olmayıb. Heç bilmirəm nə edib. Lap ağlını itirib. Bəlkə sən danışasan onunla. Yo, özün yaxşısan. O deyə özü də gəldi. Geç. Heç fikirləşirsən nə iş tutursan? Sənlə söhbətim var. Nə söhbət? Biz gəlir bir yerdə olaq. Özün bilirsən ki, bu mümkün olan şey deyil. Gəl gedək Bakıdan. Hara? Kislovodskaya. Kislovodskaya niyə? Özün həmişə demirdin ki, Kislovodskadan yaxşı yer yoxdur. Yamyaşıl havası təmiz. Dünyada da ən gözəl marajnası. Özün demirdin. Uşaq vaxtı adam çox söz deyər. Sən burada işə düzələ bilmirsən. Kislovodskada nə edəcəksən? Sən onun fikrini eləmə. Gəl, gedək. Hara gedək?
Sen hiç bilirsen ne danışırsan? Bəs mənim atam anam, onlar necə olsun? Bir de ki, belə iş tutsam, məni ölüncə bağışlamazlar. Bəs mən səni bağışlayaram. Atın heç bir təqsiri zadı yox idi. Onu da o əclaf aldatmışdı. Çöklərin çoxunu sənədi, sən demə sax deymiş. Bəs niyə məhkəmədə boynunu aldı? Seyirzad ilə tutdu. Hamısı o çaqqalın işi idi. Müharibə vaxtı oğurluğuna milyonlar kazandı. Vallahi bizim heç nədən xəbərimiz yox idi. Ala biz kim idi ye? Şofir baba idi, dükkanlara çörək daşıyırdı. Biz tutulanda Seyirzad gəldi, müstəndiqi gördü, bütün sənədləri dəyişdilər. Belə çıxdı ki, artıq çörəklərin hamısı oğurluğmuş. Sənədlərdə o çörəklər göstərilmirsə, deməli, onları biz oğurlamışdıq, şoförlər. Bəs niyə sordunuz? Hamımız o Seyidriz aldatdı. Bizi dilə tutdu ki, siz sonra başa sallan. Bir də o saxta sənədlərdən heç kimə bir kəlmə deməyin, yoxsa o çörək zavodun yasını tutub damlayarlar. Çünki deyir, taksuruz, adınız yoxdur. Nə eləmişsək, onsuz da gəlin məhkəmədə sizi qutaracaq. Bu da məhkəmiyə heç ayaq basmadı. Heç nədən ərəmizə 10 il yapışdırdılar. Firuz, gəl də. Yaxşı, hələlik, darıxma. Atam nədən öldü? Ürəyindən yazıq çox fikir edirdi ki, cəmaat onu oğru sayır. Niyə yatmırsan, abala? Nəyi fikirləşirsən? Heç nəyə, ayənə. Sən yat. Açın kapını. Hələ bu müharibənin altını çox çəkəcəyik. Hə, qalib əsgər. Yox, balam. Dokumentlərlə söz ola bilməz. Gül vurmuşsan. Dizertir, tustaq, özü də kontujundu. Mən sağlamam. Bu da kispravka. Nə spravka? Nə spravkayı başıma dönür. Burada frontavillər baş-başa verib gözləyirlər. 5 palut qalacağım, 15 müştərisi var. Hamısı da ağız-ağıza verib sinələrlə döyürlər, ordenlərini cingildədirlər. Amma bir şeyi qanmırlar ki, qanmırlar. Nəyi qanmırlar? Onu qanmırlar ki, müharibə çoxdan qutarıb. Aparıb o dəmir-dümürü versinlər, uşaqlar oynasın. Bırak, dinlə, sən oradan kaltucunusan ki. Bunu başa sarırsan ki, maşın yoxdur, başçıya spravka belə gəldi, belə getdi. Yekki oğlansın, hala. Dizertir, çox payı olmayı.
Sənə spravka verən atasını gör. Слушай. Бура бак. У тебя... Сәндә силах бар? Оружие? Силах? Uşağım var, trafeyini, nedir ki? Yaxşı, sən geç, mənim biraz Eldaran üçün var. Nə olub, niyə yuxarı qalxmırsan? Tələsirəm, səninlə söhbətim var. Mən buradan getmək istəyirəm. Ara? Kislovodskaya. Kislovodskaya? Kislovodskaya niyə? Elə lazımdır, sonra danışarım. Yaxşı, gedib orada nəyə necəksən? Orada necə, orada deyilə, mənlə gedərsən. Mən? Həmişəlik demirəm, ev tapmağa kömək eləyərsən. İki günlük işdən icazə al. Evi nə edirsən? Almaq istəyirəm. Bugün gedə bilərik. Bugün? Hə. Lazımdırsa gedərik, bəs bunlardandır? Bank yarmışam. Zarafata salma. Sonra deyərəm. Ara çox, oxlu qatar gedirəm. Moskva qatarı, Rostov qatarı. Hansı gec gedirsə, onunla çıxarım. Yaxşı. Bura bax, Gülyaya görə getmək istəyirsən? Sonra danışarıq. Граждане, приехавшие в санаторий имени Дзержинского. Дзержинского orada yox. Вас ждет автобус у выхода в город. Повторяю, приехавшие в санаторий имени Дзержинского. Салам. Можно вас? Олар сізі? Buyurun. Знаете, нам нужен... Bize ev lazım. Məndə bir otaq var, üç çarpaylı, pəncərəsi də bahçıya açılır. Biz kiraya qalmayacaq, evi almaq istəyirik. Onda parka gidiyoruz. Böyük qartalın yanındakı fotoqrafa yanaşır. Adı evdir. O deyəsən ev yeri bilir. Burada ancaq kiraya evlərdir, satan yoxdur. Sağ ol. Adı nə oldu? Edik. Bir yaxşı ev var, amma bahadır. Neçiyədir? 200 minə. Baxmaq olar? Əlbəttə, saat 6-da gələrsiz bura. 6-da biz burada. Yaxşı. Gedək. Belə, işimiz nə yerdə qaldı? Bəs, xram vozluq haradadır? Xram vozluq, vondan. O da orada. İstəsəz mebeldən bir kişi saxlayarıq. Onsuz da alacaqsız da. Bəlkə lazım deyil. Mümkünsə, stolu, stolu, çarpayını qoyun qalsın. Pulunu verərik. Əgər sizə lazım deyilsə. Niyə lazım deyil? Amma sizə bizdən çox lazımdır. Bizim idi, oldu sizin. Deməli, stol, stullar, şkaf, bufet lazım deyil. Palıd ağacındandır. Pis olmaz. Divanı da götür oğlum. Bir də özümə yük eləyib aparmayın. Divanla bir yerdə oldu, 10 min. Oldu? Hə, oldu. Həyəti də əladır. Siz hərə köçürsün? Moskvaya oğlumun yanına. Açan yıxışıb gəlirsiniz. İki gündən sonra. Beh vermək lazımdır. İndi qayda belədir. Özümdən pul götürməmişəm. Pasportumu qoyum qalsın. Neynəmək olar? Qalsın da. Cümə günü səhər pulu gətirərəm. Yaxşı. Doktoru tutublar. Necə yəni? Tutublar. Səni soruşurdular. Kim? Oradan gəlmişdilər. Qonşuları bir-bir çağırıb tanışdırırdılar. Yaxşı, sən niyə qorxursan? Yəqin səhv ol, düzələr. Sən niyə belə müharibənin axırında körlədin? Садись, садись. Вот в ногах, правда, нет. Вот тебе ручка. Албу галами. Надо вот... Кагазын алтыннан кол чек. Прочитать можно? Охма волар.
Niye olmur? Ama onu bil ki, Ağamirov her şeyi boynuna alıp. Neyi? Haberin yoktu? Yok. Onu da oku. Yok, ben buna kol çekebilmem. Вот как? Эляде. Ты меня удивляешь. Hiç senden gözlemezdim. Ну почему не подпишешь? Niye kol çekmirsen? Разве он не говорил, что мы не готовы? Meğer o demirdi ki biz muharebeye hazır değildik. Что из-за этого? Ona göre de iki defa artık etkimiz oldu. Не говорил? Demirdi. Ты кого защищаешь? Senin kime yazığın gelir? Врага народа защищаешь. Halk düşmanına. Пока ты там кровь проливал. Сам Муарбеда Джангоянда, у Бурда антисовет таблигат апарырды. Тылы твои расшатывал. Ты об этом не подумал? У Барада фикирлашмирсан? Не корчи из себя героя. Özünü ахмаклыга койма. Думаешь, он с одним тобой? Эле билирсен, тек сенден беле сөхбәтләр элирди. Соседи ваши нам во всём. Коншылар һәр шәй тәсдиг эләдләр, özü дә боенына алды. Не вынуждай меня. Мені чин атына міндірме. Я ничего не подпишу. Пешінеге кол чекмеячам. Да. Видно, ты... Ха, görünür лагер чун дарықмысан. Малават отсидел? Аз отурмысан. Ну, хочешь, я тебе... Стоирсан, пешілде гедіп отырасан? За недоносительство. Стоирсан? А? Ты это хочешь? Он стоирсан? Садись. Отур. Сейф. Садись. И напомни ему, что ты говорил. Отур. Текрар эле дедиклерни. Дейрдим, гёресен. Даа ким гелевлер? Прошу тебя. Хаиш элирам. Подпиши все, что им нужно. Не я деселар, кол чек. Я ничего подписывать не буду. Мен хеш нея кол чекмеячам. Ну ты совсем того. Лап ағылын итермесен. Тебя же человек просит. Ахы, киши сеннен хаиш элир. Инцимейн, доктор. Бәлки кимесе несе демисиз. Мәйнен әле сөйбетіңіз олмайып. Чок сау ол, бала. Ama daha beni hiç ne kümü eylemez. Ama özünü mehveliyersen. Ну ладно. Подумай не. Yaxşı, git bir iki gün fikirləş. Lazım olsan çağırtırarıq seni. İdi. Git. Sağ ol. Sağ ol. И язык держи. Başa düşürsen daha heç kime bir kəlmə də. Əla şeydi. Doğrudan yaxşı şeydi. Amma patron yazdı. Nə? Nə qədərdi? 2 daraq. Sələqə yazsan bəs eləyər. Neçə edirsən? 5000. 5000 olmazsan. Yaxşı 3000 istərsən məndən. Götür. Ayrı bir şey lazım değil. Yok. Hayırlı olsun. Onda sen gel. Benim bundan bir balıca işim var. Pullar Vitya'da olacak. Ne kadar lazımdı ki götürersen. Özünden mi gayet? Geç. Harada olsa indi gelmelidir.
Bura bak. Vallahi hiç bilmirəm sənə necə deyim ki, məni düz başa düşəsən. Özün bilirsən ki, mən deyildar da səni nə qədər istəyirik. Özgəsi olsaydı nə işləməzdim, ancaq sənə deməsəm düz olmaz. Bilirsən, yaxşısı budur sən gəl Gülədən əl çək. Nə ona zülm elə, nə də özünə. Dayı neynəmək olar, sizinki də belə gətirdi də. İndi isə dayı keçdi, ruslar demişkən poizd uşu. Nə poizd? Nə bilim, bir onu bilirəm ki, indi dayı keçdi. Tutalım Gülə hələ də sən istəyir. Axı onun ev eşiyi var, əri var, başa düşürsən. Yox. Yaxşı, mən qaşlı malikını da alacağım baxçaya. Gedəndə qapını çırp örtülsün. Yusifdir. Sağ olun, çox sağ olun. Sizlə harada görüşə bilərik? Hə, çox vacibdir. Saat neçədir? Oldu. Nədir yenə? Ev almışam Kislovodskda. Bu axşam gedirik. Qatar saat 10-da çıxır. Gözləyəcəm səni 9-cu vaqonun qabağında. Özünlə heç nə götürmə. Nə lazımdır, orada alarıq. Eşidirsən məni? Bu qədər pul sənə hardandı? Hər hardandı, həyvə lazımdır. Necə yəni, nəyimə lazımdır? Sən məni nə bilirsən? Ev eşiyimi, atanam, atım, qoşulum sənə gedim. Mən səndən ötürü nəyəm? Nə var, nə baxırsan? Əlindən nə gəlir elə, kim öldürürsən öldür, heç yana gedən deyiləm. Saat 10-15 dəqiqə qalmış gözləyirəm səni Hagonun qabağında. Aa, Yusif! Gəl oğlum, gəl! Gəl, gəl! Salam. Nə olub? Mən hər şeyi bilirəm. Neyi bilirsin? Görürsən bunu. İçi doludur. Amma sənin kimi əclafa bir patron da bəsdir. Mənə yaxşı-yaxşı qulaq as. Kağız qələm götür, yaz. Tez! Heç nə başa düşə bilmirəm. Nə olursa? Yaz. Nə bilim, valla. Mən Seyidrza Şükürov. Boynumu alıram ki, Səməd Vəliyevə hallatmışam. Onu dilə tutmuşam ki, günahı öz boynuna götürsün. Səməd Vəliyev haqsız yerə güdaza gedib. O namuslu adamdır. Oğru mənəm. Altından qol çək. Günün tarixini qoy. Sən dediyin, mən yazdım. Amma bunların hamısı böhtandır. İndi isə mənə 500 min manat pul lazımdır. Mənə səndən çox lazımdır, abala. Verən kimdir? Yediyimiz çörək haqqı. O işdə mən bir qəpik də olsun özümə artıq götürməmişəm. Bilirəm, səni Firuz qızışdırır. Bazar günü onu şəhərdə gördülər. Yaxşı-yaxşı, yığışdır o zəhirmarı. Burada 200 mindir. Qalanı üçün gərək gedək. Yaxşı. Sən məni burada gözlə, bu saat götürüb gəlin. Nədir, mənə inanmırsan? Çox sağ ol. Güya, mən istəsəkdim səni bir minisinə tutura bilməzdim. Yaxşı, gəl bir yerdə gedək. O bir olan Allah şahiddir ki, mən səni öz doğma oğlanına ayırmıram. O ki, qaldı sənin atan, ay oğul. Onu mən aldatmamışam. Danışmışdım, məhkəmədə buraxmalıydılar.
Allah mərdim azarın evini yıxsın. Axıncı dəqiqədə suryanı dəyişdilər. Nəyə cəhbil edəyiz? Zolyada, təksən? Xoş gəlmişsiniz. Sağ ol. Kimdən olacağım ki? Şuan evdəkindən 300 gətir. Xoşma gəlir. İstəyirsən bağışlayayım sənə, konfetti. Otur, bu saat getirəcək. Yaxşı, indi bu pullarla nə eləmək istəyirsən? Vallah, mən səni çox istədikdən soruşuram, ay oğul. Bu pul dünyada çox adamın evi yıxıb. Qəribə oğlansın. Mən səninə əziz dostluğumu adam kimi danışıram, amma sən... Axı, mən səni başa saldım ki, o iş gərək atomun başına gəlməyidi. Bütün müharibəni o çörəyi daşımışıq bir deyib dolaşan yox idi, cəddim! Cəddin sənə qənim olsun, cəmaat acından ölürdü, sən çörəyə əlver eləyirdin. Çörəyi kimə satırdım, adamlara satırdım. Kiloyu 300 manata. Kimin pulu var alırdı, kiminki yoxdur alırdı. Sənin kimi əçilaflar alırdı. Ay oğul, sən bir şeyi başa düşmürsən ki, bu dünyada pullular var, bir də pulsuzlar. Bu həmişə belə olub, belədir, belə də olacaq. Seyid, açılmır. Necə yana açın? Bəlkə mənim gücüm çatmır. Bəlkə çay içəsiz. Çox sağ olun. Otur. 300 olmalıdır. Say. Bilirsən oğlum, mən səni bilə-bilə bura gətirdim. Özün görəsən ki, sənə nə boyda itibarım var. Pul nədir, heç nə. Əl çirki. Bugün var, sabah yoxdur. İnsana bu dünyada nə qalacaq? Etibar. Adamların gərək bir-birinə etibarı olsun. Ne? Bunu görürsən, öl desəm ölər, baxmaz babası yaşındayım. Cavanlıqdır, sevgidir, pul kimi şeydir. Bugün var, sabah yoxdur. Amma etibar həmişəlikdir. Bilirsən, bunun aləm oynamağı var. Yaxşı, deyən, tələsmə. Beş dəqiqədən gitsən, dünya dağılmaz ki. Söylə buraya, bir dənə oyna. Seyidi, yox. Yaxşı, naz eləmə, davay. Mən səndən ötürüb bütün işimi gücümü atıb gəlmişəm, sən beş dəqiqəyi qıymırsan. İndi sənə bir kef verim ki, dadı damağından gelməz. Süsən sümbül bitirmişəm, öz yarımı itirmişəm, ömrü başa yetirmişəm, aman gözəl yarım hanı, gülüm hanı, ağ üzdə xalım, o məhcəmalım, öldürdü məni, ay yarım, yandırdı məni, nədir xəyalın, yar əlindən. Amma əslində çörəyin hamısını mən uğurlamışam. Pulları da götürəm mənəm. Səməd Vəliyev haqsız yerə güdaza gedib. O namuslu adamdır, oğru mənəm. Altında da imzası. İndi başa düşdün iş nə yerdədir o yənə. Bu kağızı da gətirmişəm ki, gözü kölgəli olmayasın. Onu tanıyanların hamısına göstər. Vallahi, heç özüm də bilmirəm nə deyim. Daha nə demək? Sənin ərin həmişə namuslu adam olub. Sən gərək mütləq gedəsən. Hə, hər ayın əvvəli pul göndərəcəm. İşdir, bir şey lazım olsa Vitya xəbər elə. Pulu neynirəm, abala. Özün tez qayıt gəl.
Narahat olma, her şey yaxşı olacaq. Heç ara adamın evinin yerin verməz. Bilirəm. Yaxşı, mən gedim. Salamat qal. Sen git. Ben bir dakikaya Vita gildeyim. Здравствуйте. Салам. А, Юсиф. Гели, Юсиф. Витя где ты? Проходи, проходи. Кеш шер, бу кадар ятыр, яна юхудан дойм. Нет, аспица. Я не сплю. Ятмамшам, ояғам. Привет. Салам. Привет. Проходи, садись. Кеш шер. Ты знаешь, хабарым бар, Джавад Назаның сачын кесіп. Энди дә Элдары гүдер қапырның ағзында. Ана, бізе чай бер. Лазым дейл, Маруся қала, кедірем. Джавад совсем. Джавадың башы қарап олып. Элдардан не істейір? Элдар вұрып оны. Гәліп еве, Назаны о көкте көріп, вұрып Джавады. Джавад не ініп? Біз орда олмасайды, өлдірерді Элдары. Оны да ғынамақ олмаз. Қардашты да. Бейсен Джавад ақлыды, әлбетті. Авропада әлі бейдәп шейлер көрмішем. Чай істемірсен, компот. Чоқ сау олым. Қорқырам ақыр піс құтара. Не істейір қызын сачыннан? Кіші демішті кәсәцем де. Нейсі. Қапын өрт. Бұны берәрсен Элдара. Бұ да қалсын сәндә, қырда-қырда анама берәрсен. Күйе мән көндәрірім. Қашан кедірсен? Әлі инді. Бұ да сәнін. Мәне ние? Ише дүзәлі нәзен әлінді пұл осында. Сәндә мәнім кімі әлі бош қайқын санақ. Йо, лазым дейл, өзімді бар. Көтір, көтір, лазым ола. Чоқ сау. Да. İşte Eldar Cavad'la yola gitmese gelsin benim yanıma. İstesen sen de gel, yerimiz çoktu. Bura bak, Gülü'ye göre gelirsen, hele bilirsen değer. Helalik Vitya. Dikkat, vatandaş sernişinler, Bakı'dan Mineralli Boda giden 31 numaralı sürat katarının yola düşmesine 5 dakika kalır. Sernişinlerden vagonlarda öz yerlerini tutmaları xayiş olunur. Внимание! Граждане пассажиры до отправления скорого поезда номер 31 сообщением Баку Минеральной воды остается 5 минут. Просим пассажиров занять свои места в вагонах.
Az kalmıştı katarın altına düşem. Öyle korktum ki. Bizim ahırımız nece olacak? Ha, her şey yakşı olacak. Her şey gerek yakşı olsun. Nedense öyle korkuram. Çay будете? Ona dedim ki, daha bir yerde yaşayabilmek, gel ayrılık. İnanmadı. Ben de kapına çırpıp çıktım. Özümden hiç ne götürmedim. Eğer dediklerin düz ise gerek beni baştan ayağa giyindiresin. Sen doğrudan ev almışsın. Ha. O kadar pul sana hardan. Sonra diyelim. Adamzat soymuşsun. Ha. Yok. Efallah hiç benim ağlım yoktu. Hara gelirim, kimle gelirim? Neydi yoksa peşman olmasan? Peşman olmasan da sözdü. Hiç bilmiyorum sen ne evi alamışsın. Güzelliğin yok, savadın yok. Özünde huligan. Hele üstelik adam soymağın da var. Tabancan da var. Var. Doğrudan. Elbette. Onu ne inirsin? Lazım olardı. Ora çatan kimi tullayarsın. Baş üstte. Bir de daha senden öldürerim, vurarım, keserim, eşitmeyeyim. Her şey kurtardı. Bakıyla da kurtardık, dava inandı. Eşittin? Eşittim. Sabah Kislavotski'den benim arzunu alarsın. Ha, alarım. Lapçok. Lapçok. Berk bıçakla beni. Хозяйка, да. Здравствуйте. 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 С приездом. Спасибо. Спасибо. Вот и приехали. Танышолу. Клавдия Ивановна. Арвадым да. Знакомьтесь. Гюля. Очень приятно. Чок шадам. Проходите. Кесин шары. Гел. Гели. Проходите. Гелин, гелин. Пожалуйста. Буйурун. Ой. Я сейчас. Инде һәр шәйе сезгә göstərərəm. Две комнаты. İki otaqdır. Кухня. Мәтбәх. Тамам. Это столовая. Бу кунак отагыда. А там, пойдёмте. Гелин бура. Идёмте, идёмте. Это спальня. Бах, бу да ятак отагы. Мен рафигам гелде калачам. Шкафта һәр шәй бар, тәмиз дөшәй үзе зат. Спасибо. Чок сау ол. Ну вот. Дәймәс. Пожалуйста. Буйрун. Вот деньги. Эвин пулуду. Мене йок. Эдика берерсіз. Кейдият мәселесіні о дүзәлдәчәк. О сізін нәйінізді? Оғлымын достуду. Сәнәдләрі ғайрия салачак. Нарахат олмайым. Оны бұрда хамы таныйыр. Мен нарахат олмырым. Лап яхшы. Yol gelmişsiniz, açsız. İndi nahar eləyərik. Yo, sağ olun, biz aç deyilik. İstəyirik şəhəri gəzək, həm də bir iki şey almalıyıq. Thank you.
Sonra... ...lap sonra beni kınamayacaksın. Neye göre? Erde olmalıma, koşulup kaçmalıma. Bana koşulup kaçma sen de. Ondan da boşanacaksın. Ne de ki? Boşanacağım elbette. Mesele onda değil ki. Benim erde olmalım hiç vaxt seni dinç koymayacak. Ömür boyu eziyet çekeceksin. Her defa yadına düşen de deli olacaksın. Yok. Ne yok? Sana indi elə gelir. Ben özüm de senin kimiyim. Elə bilirsen özümden çok hoşum gelir. Namuslu kadın hiç vaxt böyle iş tutmazdı. Sen benim için hamıdan namuslusun. Hele ki hı. Allah bilir indi Bakıda benim hakkımda neler danışırlar. Adıma neler koşurlar. Onların gözünde indi ben en ahlaksızın biriyim. Bəs de ağla geleni de. Danışma. Ne bəs de, ahlaksızam da. Bəs de dedim sana, yaxşı. Özüm benden yaxşı bilirsen ki, belə yaxşı kəs səsini, bəs de, 30 defa bir sözü deme. Dur. Hə, necədir, xoşuva gəlir? Yaxşıdır. Onda çıxart, 130 manat ver. Zverinç, pozhalısta. Xaraşo. Pitigos böyük şəhərdir. Hə, necə bəyəm? Orada onu vermək var. Əlbəttə var. Sabah gedərik, hər nə lazımsa sənə alarıq. Pozhalısta, spasiba. Adam hiç inanabilmir. Yani doğrudan da bu ev, bu hayat, hamısı bizimdi. Hele ikimizin. Yani hiç kez bize deyip dolaşmayacak. Hiç kez. Sen beni doğrudan lap çok istiyorsan. Lap çok. Lap öyle. Kocalanacağım, ikimiz de burada yaşayacağız. He? Ha. Çoklu çoklu da uşağımız olacak. Azı on. Birden hamısı kız oldu. Kızı neye pistik? Ama oğlan olsa yaxşıdır, he? Hı-hı. Əlacım nedir? Onda gerek çalışam, hamısı oğlan olsun. Gettik. Pencereni örtüm. Gelirler. Kim? Hazeyka ile bir kişi. Ha. Edikti. Fotoğraf. Здравствуйте, Salam. Здравствуйте. Salam. С приездом. Hoş geldiniz. Спасибо. Çok sağ olun. Tanış olun. Edik. Gülle. Очень приятно. Çok şadım. Bu saat. Kram bozdukta olmuşsunuz. Hele yok. Mütlak gedin. Обязательно. 210 mindik. Tanıştığımız gün. Klava hala, özün say. Yo yo, ne danışırsın? Sen özün say. Yaxşı, sonra bir yerde sayarak. Ha, necə deyirlər, sağlıqla yaşayasınız. Təbrik edirəm. Sənədləri mən qaydaya salacağım. 5 günə ev keçir adınıza. Ha, təzə evi yumaq lazımdır, qayda var axı. Bu saat süfrə açarım. Dayan klava hala, belki bir yere gedək. Mən de öz kızımı götürüm gedək. Belki kramvozluğa gedək, əl olar. Bu saat orada təzə orkestr çalır. Özü də sizin yerlilərdir. Deməli belə, mən bir saada gəlirəm, gedirik xram vozluğa. Yaxşı. Thank you.
Niye yemirsin? Ne yaparsın elemediniz? Çok iyi oynadınız. Güzel çalırlar. Şampanski. İşimiz var da, yine başlanacağım adam papugay. Я что хотел сказать? Дирем бәлке чыгып кедей. Пошли. Кедей. Тогда пошли. Онда ахырынчы сагылык. Наливай водочки. Арак сүз. Кавказская шуточная Кавказ мәзәле мәгънәсе. Мадам папугай. Добрый вечер, барышняча. Здесь будем играть. Ben size teze evde uzun ömür, can sağlığı, hoşbəxtli yardımıyorum. Sizin sağlığınıza, hoşbəxt olun. Bağışlayın, ben bu saat. Gəlin pulunuzu alın, gəlirəm. Yenə başlandı. Ne istəyirlər bilmirəm. Kimdiler ki? Yerli uşaqlardır. Lotluq edirlər. Buyurun. Bəlkə biraz da oturaq. Kofi içərik. Kofi getir hamıya. Ne istəyir yenə səndən? Kofi içib gedərik. Смотри, не забывайся. Ba, deyirəm sənə. Keçən dəfəki hopqalardan olmasın, ha. Yaxşı, kəs səsini. Mən sözümü dedim. İzvini. Bağışla, kefimi pozdular. Ему болит сердце, ему хочет спать. Ему надо крепко лежать на кровати. Балабаш, туши, таш, туши, мадам попугай. Таш, туши, таш, туши, один билет дай. Таш, туши, таш, туши, мадам попугай. Таш, туши, таш, туши, один билет дай. Скрипка! Спасибо. Спасибо. Может, все-таки потанцуем? Belki durup oynayasız. Не хочется. Хевесим yok. Разрешите пригласить? Ханымınızla рэкс элемей олар? Нет. Yok. Не разрешаю. Olmaz. Что ж ты так эдик? Bu ne de edik? Что ж ты не объяснил? Ona başa salmam sen be ya. Хорошо. Yakşı değil axı. А почему? Niye olmaz? Özün oynamırsan, qoy heç olmasa başqası kef eləsin. Gedək. Yusuf, qurban olum, lazım deyil. Etim ne şutit? Elə şeylə zarafat eləməzlər, sarsaq. Atsuda. Rədd ol burda. Proganyayır, zəçit. Qovursan məni. A, yəsli yəni uydur? Birdən getmədim. Nə oladın? Yaxşı, sonra görüşərik. Otur. Jora, izvini. Jora, ben dedim ahı, o gelme adamdı. Bağışla. Bağışlamadım. Bu da sizin kofe. Hesabla. Bu saat. Успокой себя, не плачь. Скоро скрипка свет увидит твой скрипач. Siz geçsiz yaxşıdır, ama xəlbəti. Xəlbəti niyə? Belə yaxşıdır. Niye korkursan ondan? Böyle məsləhətdir. Geçsiz yaxşıdır. Uduzmusan ona? Ne dəxli var, uduzmuşam, uduzmuşam. Mətbəxtdən keçib gedərsiz. Biz bir yerdə gəlmişik. Bir yerdə də gedəcəyik. Adam kimi, qapıdan. Bu da sizin hesabınız. Buyurun. Lazım deyil. Çok sağ olun. Gidin, ben gelirim. Yusuf.
Kurban olum, işin olmasın. İşim yoktu, söz deyip geldim. Lazım değil, hiç ne deme. Sen Allah gel. Ayıp da cemaat bakır. Svet uvidit tvoy skripaç. Я сейчас ухожу. Мен инди гедирам. Если вам за. Эгер менден görüşme istesez, третимся завтра. Sabah akşam 8'de parkın gireceğinde görüşelim. Обязательно. Mütlak görüşeceğiz azizim. Mütlak. Врач сказал, что я здоров. Значит, скоро, дорогая. Gedek. Gedek. Bağışla, ben kalmalıyım. Siz gelin, biz de gelirik. Dayan görün. Buldan nigaran kalma. Hamsını verdim, kıla bakalım. Nigaran kalmıram. Gede. Vallahi ağlımız yoktu. Böyle heyeti olan da hiç evden çıkar. Bilirsen ne, gel, orijinalıyla burada yiyelim. Dayım, koy gidin bir kap getirin. Bilmişsem bu arvat kavgacağı harayıyor. Harda sen? Tut görün. Teze haletimi giyip gelirim. Nice olsa aile hayatımızın birinci günüdür. Sabah gideriz pazara. Ne lazımdısa her şeyi alırız. Sen öyle höreyler pişiririm ki bin defa senin hamvazlığından yaksın. Görürsen burada tene yarpağı tapma olar. Olar ben bile. İstersen sana dolma pişirim. İsteyirem. Belki kutabı eleyim. Et kutabı hemirinden nazik. Hı hı, ele. Bes plov nece? Toyuk plov istersen. İsteyirem. Ay, karın kulu. İndi gelirim. Diyorlar Pitigorski'de pedagoji institut var. İkimiz de gıyabi gireri göre, bir yerde okuyarız. Yakşı? Bana kulağı assan her şey yakşı olur. Öyle şadam ki Kislavatska'ya gelmeyimizi. Ömrümde hiç olmasa bir defa yüreğim diyen eyledim. Eğer gelmeseydim sonra yakın ömrüm boyu peşmançılığı çekeceydim. Düz değil mi Rem? Bilirsen ağlıma ne geldi? Diyelim sonra halıya yaz, koy o da gelsin.
Tek kalıp burada ne yiyeceksin? Yaşlı adamdır. Gelsin bizden olsun. Düz de evvel biraz Bakı için darıxacak. Ama sonra öğreşer. Hem de ahi sen bütün günü işte güçlü olacaksın. Düz demir he? Korkma. Birbirimizle yola gideriz. On darıxmağı koymaram. Not iyi umuyduruz. Bilirim. Kislavatskın hoşuna gelecek. Özü de Suğra hala hemşe beni çok isteyeyim. Yanında değil. Biz hele mektebde okuyanda bana deyirdi. Ay güle içeri şehirde senden geçen kız yoktu. Ben de küsürdüm ki niye öyle birce içeri şehirde? Yadındadı. Yok, Suğra halanı mütlek getirdik bura. Bir de ki ahı bizim onun uşağımız olacak. Ben tek onlara nice bakabilirim. Hiç olmasa bana biraz kömek eder. Bir de ahı biz burada ömürlük kalmayacak ki. Uşaklar büyüyüp köçüp giderik Bakı'ya. Düz demir he? Mütlek köçüp giderik. Bu evi de saklar. Gel.